Hamıya salam dostlar, Transfer Saatın yepyeni bir bölümdə hamınızı xoş gördük. Bugünkü videomuzda həftə ərzində baş verən ən maraqlı futbol və transfer xəbərləri ilə tanış ola biləcəksiniz. Əvvəla videomuza keçməsindən öncə hələ deyilsə kanalımıza abunə olmağı və bildiriş açmağı unutmayın. Və hazırsa videomuza keçək, xoş seyirlər. Mövsümün ikinci yarısına hazırlaşan keçlə heyətdən yeni futbolçu cəlb edib. Bakı təmsilçisi Kamerunlu hücumçu Anatoli Abangı transfer edib. Tottenhamın baş məşqçisi Jose Mourinho Bundesliga'dan 2 ulduzu Premier Liga'ya gətirmək istəyir. London klubu bu mövsüm Wolfsburg'la ulduzu parıldayan Wout Weghorst və Leipzig'lə məşhurlaşan Marcel Sabitzer'i heyətə qatmaq istəyir. Portuqaliyalı məşqçisi əvvəllər də hər ikisi ilə danışıqlar aparsa da nəticə əldə edə bilməmişdi. Türk ulduz Atletico Madrid'in hədəfində. İtaliya A seriyasında sərgilədiyi performans səbəbilə Hakan Çahnoğlu bir çox klubun transfer hədəfinə çevrilib. Manchester United ilə yanaşı Atletico Madrid də Türk ulduzu komandasında görmək istəyir. Lakin hələ rəsmi danışıqlar başlamayıb və oyuncunun növbəti mövsüm harada oynayacağı bəlli deyil. Qeyd edək ki, Hakan Çahnoğlu bu mövsüm çıxdığı 20 oyunda 7 gol və 7 məhsullar ötürməklə yadda qalıb. Məhəmməd Salah klubdan ayrılır. Liverpoolun futbolçusu Məhəmməd Salah qışda klubunu dəyişə bilər. Bu barədə jurnalist Ekrem Konur Twitter hesabında paylaşım edib. Xəbərdə Manchester City, Real və PSG-nin misilli hücumçusunu transfer etmək istədiyi bildirilib. Liverpool Salah üçün ən sərfəli təklifi dəyərləndirəcək. Merseyside təmsilçisi aparıcı futbolçularından olan hücumçunun komandadan ayrılmasına qarşı çıxmayacaq. 28 yaşlı futbolçu özü Real Madrid'də keçmək niyyətindədir. Və Realdan söz düşmüşkən, Realın futbolçusu Vinicius Junior karyerasını İngiltərədə davam etdirə bilər. Bu barədə Daily Star nəşri məlumat yayıb. Xəbərdə Braziliyalı hücumçunun mövsümün sonuna qədər Arsenala icarəyə verilə biləcəyi qeyd olunub. Premier Liga klubu qış transfer pəncərəsi dövründə Vinicius üçün kral klubu ilə danışıqlara başlayacaq. Və Real Madrid tezliklə David Alaba'nın agenti ilə danışıqlara başlayacaq. Los Blancos hazırda transfer yarışına liderlik edir. Klub oyuncu Bayern'dən qazandığı maaşı verməyə hazırdır, yəni illik 10 milyon avro. Və Sky Sports'un yazdığına görə Chelsea'nin Declan Rice'dan sonraki transfer hədəfi Erling Haaland'dır. Millimizin baş məşqçisi Cani Debiazi futbolçulardan himni mükəmməl öyrənmələrini istəyib. O bunu etməyənləri bir daha düşəcəyə çağırmayacağını da elan edib. Və gəldik ən əsas xəbərimizə. Alspor'dan Mahir iddiası. Qardaş ölkənin məşhur Alspor kanalı Beşiktaş klubunun transfer etmək istədiyi oyuncuların siyahısını dərc edib. Maraqlısı odur ki, bu siyahıda komandamızın üzü Mahir Əmrəlinin də adı qeyd olunub. Əgər Beşiktaş təmsilçisi Cenk Tosun transfer edə bilməsə, Mahir Əmrəlini transfer edə bilər. Və digər ən əsas xəbərimiz isə Qarabağın iki futbolçusu haqqdadır. Belə ki, Süper Liqanın Ankara gücü, Hatayspor və Malatyaspor klubları Qarabağdan Toral Bayramov və İsmail İbrahimli ilə maraqlanırlar. Türkiyə scoutları qarşıdakı aylarda onları izləyəcəklərini bildiriblər. Və dostlar, bugünlük bizdən bu qədər. Ümidvaram videomuzu bəyəndiniz. Belə videoların davamı üçün kanalımıza abunə olmağı və bildiriş açmağı unutmayın. Və həmçinin videonu bəyəndinizsə, bəyən butona da basa bilərsiniz. Biz sizinlə sağlaşırıq. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Sağ olun və salamat qalın.